Uzun illərdən sonra Azərbaycanla Ermənistan arasında neft məhsulları sahəsində ilk kommersiya əməliyyatı həyata keçirildi. Dekabrın 18-də SOCAR tərəfindən istehsal edilmiş 1220 ton AI-95 markalı 22 vaqon benzin Gürcüstan ərazisi vasitəsilə Ermənistana yola salındı. Bakıdakı Heydər Əliyev adına neft emalı zavodunda istehsal olunmuş 1220 ton AI-95 markalı benzin ixrac edilib. Yük həcmi 22 dəmir yolu sisterninə bərabərdir. Neft məhsulunun alıcısı Ermənistanın Mega Trade şirkətidir. Ermənistan mediasının məlumatına görə Azərbaycandan gətirilən benzin ölkə daxilində Ran Oil yanacaq doldurma məntəqələri şəbəkəsi vasitəsilə satışa çıxarılacaq. Modern.az-ın məlumatına görə Azərbaycan benzininin satışa çıxarılacağı Ran Oil Ermənistanda fəaliyyət göstərən iri yanacaq doldurma məntəqələri şəbəkəsidir. Şirkət 2021-ci ildən etibarən SİL Konsern Holdinginə daxildir və İrəvanda və iri şəhərlərdə Gümrü, Abovyan, Vanadzor və Armavir daxil olmaqla 24 saat fəaliyyət göstərən geniş yanacaq doldurma məntəqələri şəbəkəsinə malikdir. Ran Oil'in sahibi kimi tanınan iş adamı Xaçatur Sukyasyan həm də aktiv siyasi figurdur. 1961-ci il sentyabrın 15-də İrəvanda anadan olan Sukyasyan 1994-cü ilə qədər dövlət orqanlarında çalışıb. Sonradan əsas fəaliyyətini hələ 1987-ci ildə yaradılmış ailə biznesinə həsr edib. O, Ermənistan parlamentinə müxtəlif illərdə 3 dəfə müstəqil namizəd kimi, 2021-ci ildə isə hakim Mülki Müqavilə Partiyasının üzvü kimi deputat seçilib. Sukyasyan parlamentdə maliyyə, büdcə və iqtisadi məsələlər üzrə komitələrdə çalışıb. Sahibkarlıq və bazar münasibətləri ilə bağlı qanun təşəbbüsləri ilə çıxış edib. Sukyasyan eyni zamanda SİL Qrup Holdinginin təsisçisidir və uzun illər Ermənistanın sənaye, maliyyə və ticarət sektorlarında böyük paya malik biznes strukturlarını birləşdirən fiqur kimi tanınıb. Hazırda onun biznes strukturlarında 8000 insan çalışır. Onun ailəsi ölkənin aparıcı banklarından biri olan Armekonom Bankda da nəzarət paketinə sahibdir. Ermənistanda Sukyasyan daha çox Qırzo ləqəbi ilə tanınır. Azərbaycan benzininin idxalını həyata keçirən Mega Trade şirkəti də iş adamına məxsusdur. Ermənistanda ticarət və enerji məhsullarının idxalı sahəsində fəaliyyət göstərən şirkət Sukyasyanın daha bir biznes strukturu Ran Oil şəbəkəsi ilə birgə fəaliyyət göstərir və yanacaq tədarükü üzrə əsas tərəfdaşlardan biri olduğu qeyd edilir. Məhz bu şirkət vasitəsilə Bakıdan gətirilən AI-95 markalı benzin Ran Oil şəbəkəsinə yönəldilir. Mega Trade'in açıqlamaları göstərir ki, şirkət Azərbaycan yanacağının Ermənistan bazarına daxil olmasını uzunmüddətli alternativ tədarük mexanizmi kimi qiymətləndirir və bu həddin davamlı olacağını istisna etmir. Megatrade şirkəti açıqlamasında bildirir ki, Azərbaycan yanacağının idxalı Ermənistan bazarında benzinin qiymətinin aşağı düşməsinə imkan verə bilər. Şirkət vurğulayır ki, bu addım alternativ tədarük marşrutunun işə salınması, bazarın şaxələndirilməsi və rəqabət mühitinin gücləndirilməsinə xidmət edir. Qeyd edək ki, 2024-cü ildə Ermənistan təxminən 520 min ton benzin və dizel yanacaq idxal edib. Əsas tədarükçü isə Rusiya olub. Mütəxəssislərin fikrincə, nəqliyyat xərclərinin daha aşağı olması və keyfiyyət amili Azərbaycan benzininin Ermənistan bazarında rəqabət qabiliyyətini artıra bilər. Ermənistanlı analitiklər bu addımı eyni zamanda ölkənin Rusiyadan enerji asıllığını azaltmaq baxımından mühüm fürsət kimi qiymətləndirirlər.